vaxtın xeyir Azərbaycan, hər vaxtınız xeyir dünya Azərbaycanları, hər vaxtınız xeyir olsun sevimli kanalın, sevimli tamaşaçıları. Banunun izi ilə bu günləri Xudatdadır. Belə ki, tamaşaçılar, 3 il əvvəl biz bu qapıda olmuşduq. Hansı ki, Rəşid dayı və Ruqiyyə xanımın ocağında olmuşduq və oğlu Nicata, əziz tamaşaçılar, toy eləyirdi. Hoş gördük sizi hamınızı. Nə tərsiniz? Hoş gəlmisiniz. Sağ olun. Hoş gəlmisiniz. Əcəb eləmişsiniz. Allah canınızı sağ eləsin. Gəlib bizi yad eləmişsiniz. Sağ olun. Hoş gəlmisiniz gene. Ən çalış ki, mən ki, növbədən yubanma. Sözün əgər gəlsə, dinən utanma. Çox adamı vardı zəhməti amma. İspeysin xüsusidir zəhməti. İspeysin xüsusidir zəhməti. Qabaqların məndə olsa diqqəti. Şirin şirin eyliyərəm söhbəti. İspeysdə dayağımızdır bizim. İspeysdə dayağımızdır bizim. Onlar yanan çırağımızdır bizim. Bağını gəlib qonağımızdır bizim. Bağını gəlib qonağımızdır bizim. Güner xanımı unutmaram mən qəti. Güner xanımı unutmaram mən qəti. Bu, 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 belə. Ürək sözləri de. Ürək sözləri de. Gene Allah canınızı sağ eləsin. Buyurun, gəlin. Tanış olun ailəmizlə. Hamısını tanıyıram. Deməyin, deyim. Elçin, Kürəkən. Böyük Kürəkən. Hoş gördük. Necəsən Elçin qardaşım? Yaxşı, hoş gəlmişəm. Siz gələsiniz. Təşəkkürlər. Həmişə gözləyirik. Qapımız üzü açıqdır. Təşəkkür edirəm Varos və Hicranım. Hoş gördüm, gözəl baldız. Sağ olun, hoş gəlmişsiniz. Yaxşı olasın. Sağ ol. Gəl, gəl. Pulanan əmi, gəl bura. Necəsən? Çox sağ ol, yaxşıyam. Allah razı olsun. Yaxşı olasın Ramazan dayı, düzdür? Bəli. Yaddaşım nətərdir? Əla. Sən də balaca baldız. Necəsən? Çox sağ olun, yaxşıyam. Xoş gəlmişsiniz. Həmişə siz gələsiniz. Sağ olasın, sağ olasın. Və mənim mələk yüzlü, ətirli, ətriyyatlı. Bəh, bəh, bəh. Ətirin adı? Today. Canım mənim, gözəlim mənim, gül ətirli anam. Xoş gördük səni bu evdə, hər zaman, belə deyim ki, nəvələrinlə, gəlinlə, qudalarınla. Sağ ol, sağ ol, yaxşıyam, sağ ol. Siz nə tərsiniz? Yaxşı, təşəkkürlər. Xoş gəlmişsiniz. Bizim Rəşid dayının ürəyinin parası, gözlərinin qarası, oksigeni, nəfəsi, Ruqiyyəmə. Necəsən, gözəlim? Şükür Allah, lap yaxşıyam, siz də yaxşı olasınız. Nəvələr olan yerdə necə olar? Qohum-əqrəba olan yerdə necə olar? Hər zaman yaxşı olasınız, hər zaman belə mehriban olasınız, inşallah. Sağ olun. Həmişə siz gələsiniz, həmişə toylar çəkəsiniz. Allah canınızı sağ eləsin. Belə o günlər olsun, sən də belə nəvə nəticəli olasın. Amin, amin. Həmişə siz gələsiniz. Qardaş oxuyur orada, eşitdir. Ceyranım, ay ceyranım, küsmə mənlər, ay ceyranım. Necəsən? Qardaş evində səni xoş gördük. Sağ olun, çox sağ olun. Yaxşı olasan, siz də xoş gəldiniz bizlə. Siz də xoş gəlmişsiniz. Sən niyə köyrəlirsən, yaxşı? Qardaşın o gözəl avazına mı köyrəldi? Ola bilər. Ola bilər.
Demek belə deyək de, səbəbkarın səbəbkarlarısınız, mənim gözəlim. Müəyyən səbəblərə görə Nicatla gəlinimiz burada deyil, amma bəhərləri etibar olunub sizə, eləmi? Bəli, bəli, belədir, bu dedi, nəvəm yanımızdadır, özləri indi yoxdur. İnşallah ki, nənə, baba qəşək danışarlar, hə, mənim balam. Bəzi səbəblərə görə səbəbkarlar yoxdurlar. Yox, tək işlər avanda olsun. Bəhəri yanımızdadır, şükür Allaha. O günlər olsun, elə onların bəhərinin toyunu da çəkəsiz, inşallah. Nicat qardaşım, səni xoş gördük, toyun mübarək olsun. Çox sağ olun. Necəsən? Həyəcanlı. İndi Xalis bəyə oxşayırsan. Sağ olun. Oğullu qızlı olasan. Çox sağ olun. De görüm, subaylıq əldən vermək istəyirsən, yoxsa ləngitmək istəyirsən? Gecikmişik. Va, elə? Vaxtında. Abi, yaxşı, dostların üçün olsa bilmirəm, olubmu, olmayıbmu? Olmuyor, subaya qədər. Bir sağ əlini elə çıxa, çıxa, qoy başına. Sağı. Rəşidin qucağında Rəşid. Rəşid babam özünü nətər hiss eləyir. Hə, Rəşidin qucağında Rəşid. Necə adam özünü hiss eləyir? Liboy bir adam elə sual versin. Hər hansı bir adama sual versin. Çox qəşəng, çox qəşəng, çox pozitiv dillər, nətər dillər belə, hə? Ürəyim mənim, şəkərim, mən balam, de. Getdik! Ramazan da, neçə il öncə bu qapıda görüşmüşdük biz sizinlə, Rəşidanın qapısında? Təxminən 3 il. 3 ildən o yana bu yana nə dəyişdi, nə oldu, nə qaldı, nə olduğu kimi qaldı, nə dəyişdi? Bilirəm ki, bir uşaq oldu. Aha, bir evlatları oldu. Evlatları oldu, bəli. Hə, Allah saxlasın. Hə, özü də gidib Bakıda işləyir. Hə, sağ salamat, hə. Sağ ol. Hər zaman qardaş qapısını ürəklə qəşəng aça bilirsənmi Ramazan da? 100%, 100%, hə. Xanımlarınız necədir? Lap yaxşı, mehriban. Yaxşı. İkiniz qardaşsınız, viola gedirsiniz də bir-birinizə. Bəs xanımlar nə tərdir? Xanımlar da elə belə, yaxşı. Özlərini qardaş arvadı sayırlar, yoxsa elə qayın arvadı? Qardaş arvadı sayırlar da. Ay, sağ olun. Hə, elə sayırlar. Əla. Yəni bu aranızda olan, gördüyünüzün arasında olan mehribançılıqdan irəli gəlir də, hə? Bəli, bəli. Qardaşlar belə qoydu qanunu. Hə, qoydu. Sağ olun. Nə tər, yumruq belə oldu, hop. Kəndin adı nədir? Kəndi Xuda kəndi. Hə, Diyano nələ? İstəyəm. Diyano! Bütün Xudatın kəndin bir-birinə ələy belə eləyib, bir-birinə vurandan sonra axır ki, gəldik çatdıq qız qapısına. Belə, bizi niyə gözləmədiniz? Əmi, niyə gözləmədiniz bizi? Demədiniz ki, bu öldülər, arxa düşdülər. Yəni ki, Xudat belə öldü ki, ha, Bakı şəhəridir. Yəni öldü ki, yox, niyə içmişsiniz ki? Burada böyümüşsünüz, salınmırıq axı. Yox, balaca şəhərdir, burada balaca qəsəbə kimi bir şeydir. Allah, dalmış kriz tutmaqdan belə olmuşam ki, bunları evə buraxmasınlar, biz gedək çataq. Belə gəlmişəm. Yox, valla güzgünlə baxırdım, gördüm siz yoxsunuz. Deyir, gələn dedim, bu nə olur? Bu deməzlər hanı bu qonaqlar? Dedik da. Çünki döyürlər biz orada. Ona görə də sizin dalınıza göndərdik da. Kimi göndər, yalan deyir, heç kəsi göndərməyib, va. Necə göndərməmişsiniz? Kimi göndərdiniz? Mən göndərmişəm. Mən tanımıram. O çayı gəzdirəm. Gəldik, çıxdıq qız qapısına. Gəlin, gedək. Rəşid dayı sizdən böyükdür də, düzdür. Aha, aranızdakı münasibət necədir, mənə maraqlıdır. Yəni, böyük qardaş münasibətindəsiniz, yoxsa dost münasibətindəsiniz, yoxsa bir atabala? Dost. Bir dara düşəndə mi, bir ürəyin bir dolanda mı? Rəşid dayıya qəşək birər-birər, rahatca, çəkib qıraqda deyə bilirsən mi? O da 100%, birinci. O da 100%. Hə, ona birinci deyirəm. Aha, o da kömək eləyir. Əsirgəmir köməyini. Bir dost kimi dinləyir, yoxsa qardaş kimi təmbih eləyir yeri düşəndə, nə tər? Dost kimi, dost kimi, hə. Dost kimi dinləyir qəşək. Qardaşlar hamısı belədir.
nəsə bir sözün olanda, nəsə bir sirrin olanda, belə xanımının yanında, Rəşid dayının xanımının yanında, yəni Rüqayə bibinin yanında o qəşə sözü deyə bilirsən, yoxsa qardaşı gizlinə çəkirsən, belə danışırsan belə? Gizli zərtü yoxdur, açıqdır söhbətimiz, bu şey. Hər şey. Hər şey, hər şey. Bəs deyirlər ki, xanımına sir vermə, qadına sir vermə. Baxır indi. Belə söz də deyirlər. Baxır hansı sirdir. Baxır hansı sirdir. Bəli, bəli. Rəşid dayı gəlməyib. Rəşid dayını əvəz edəcək onun qardaşıdır. Ramazan əmidir. Buyurun, salamlaşın. Qudaqlığınız əbədi olsun. Öpüşmüşük. Bunu bizim qadırçı. Bəli, bəli. Allah xoşbəxt eləsin. Oğullu qızlı olsunlar. Mehriban olsunlar. Allah. İndi izninlə al, bir girək içəri, şığıyaq. Yox, bu kişi izin verirsə biz gedərik içəri. Ha, onu deyirəm, olar? Gəlin, gəlin. Ay, yox, yox, yox. Hələ bir qız qapısında oynayaq. Bir sizə biz belə lətər deyimi, zəhmimizi göstərək sonra. Nə deyirsə? Hoppa! Maşının da qarşısını tutmuşdun da, yadındadır. Şirinlik. Orada şirinliyi aldın. İndi arada bərədə, nəsə, o şirinlikdən bir böyük qardaş olaraq, Rəşid dayı, cibinə nəsə qoyurmu yoxsa? Yaxşıdır, verir, hə. Aranızda pul söhbəti var, iki qardaş. Yox, heç nə pul söhbəti, yox, heç vaxt. Yəni demək istəyirəm ki, bax, iki qardaşsınız da bir-birinizə pul verəndə də, yəni borca verirsiniz, yoxsa elə nə borca şey götür? Yox, yox, bizdə hələ şey olmuyor belə borca söhbəti. Nə varsa vermişik belə. Yəni gözləməmsən ki, filan gün, filan saatda Rəşid bunu qaytaracaq və yaxud da Rəşid dayı gözləmir ki, Ramazan bunu qaytaracaq. Yəni borc vermirsiniz bir-birinizə işiniz düşəndə. Yox, yox, borc zədə verməmişik. La vermişiksə də gecikmə yoxdur da. Haçan lazımdır gətirib qaytarır. Mən ona, o da mənə. Yəni gecikmə yox. Yəni gecikdirə bilərsən amma istəmə yoxdur, hə? İstəmə yoxdur, yox. Yəni gecikmə demədə. Elə dedin ki, gecikmə yoxdur. Elə bildim ki, Rəşid dayı həmin günün tamamında deyir pulumu ver. Rəşid dayı şirinlik versin. Qapını açım, gəlinlə bəy buraxım. Kim deyir? Bax, əslində əmoğlu razı deyil, deyirdi qapını açmaq istəyirəm. Bax, qardaş yoldan çıxartdı. Deyir, qardaşın dedi ki, qardaşımdan al. Şərikdir. O alacaq. kim alacaq? O Rusiyandır, o nə bilir belə şeyləri bilmir. Rusiyada yaşayır. O alacaq. Nə verəcək şərikdir. Aramızda ola bilir, sən sirri açma da, bağlı qutardı getdi də. Bağlamayım. Bu gələndə bağlı olan şey. Aç qapını. Çaları istidir orada. Gözəl gözdüm, gözəl qaynana, gözəl ana. Necəsən, gözəl maysən? Yaxşıyam, sağ olun, xoş gəlmisiniz. Elçin qardaşımı və Hicran gözəlimi xoş gördük. Xoş gününüz olsun, xoş gəlmisiniz, həm siz gələsiniz. Bundan öncə idi də, sizi bir yerdə belə tutub qəşək müsahibə almışdım. Bəli, bəli. O zaman Hicranın ad gününə təsadüf eləmişdi, yadında? Bəli. Qolundakı brasletə hanı qızım? Ay, sağ ol. Elçinin hədiyyəsi. Böyük hədiyyə. Onun özü böyük bir hədiyyədir mənə üçün. Bugün xanımın ad günüdür. Təbrik edim onu. Uzun ömür, can sağlığı. Hədiyyəsinə hədiyyə gəldimi? Gəldi. Üç ildən bu yana indi ad günü eləmişsən də, üç ad günü eləmişsən. Gəldi. Özümü bəyəndin, yoxsa özümü bəyəndi? Özüm bəyəndi. Zövqünü zeyn elə. Bəli. O tərəfə düşəndə demədi ki, biraz qalın olardı və yaxud da ki, belə. Yaxşı, beyvən altın dişinə baxmalılar. Yəni, əminsən ki, yəni nə versən Hicranın ürəyincədir. Həli. Çünki elçin özü... Onun üçün böyük hədiyə. Sağ ol. Üç evladınız var. Bəli. Gələcəkdə gəlin gətirəcəksin, üç gəlin olacaqdır. Gəlib görsən ki, üç gəlin Hicranı təkliyiblər. Elçinin onda o zaman... Həli, arxanda durmuşam, qorxma. De görüm, elçinin ad günü yadındamı? De görüm. Avqustun 23-ü. Heç yadımdan çıxar. Bəh, gəl dəyərləndirmə belə gözəl xanımı. Neçə il istəmişəm, qismət olub almışam. Aa, neçə ildir? Neçə il? Abi, iki üçün istəmişik birbirimizdə. Niyə elə uzanıb? İşlərim olur da nəsə.
Hə, işlə alardım. Yəni dedin ki, ayaq üstə dayanım özüm, özüm öz paramı, pulumu qazanım. Mən 10 yaşımda ayaq üstə dayanıram. Mən çox əziyyətdə çəkmişəm, ancaq ki, Allah şükür. İstədiyinə nail olmuşsan. Olmuşam. Həmişində, həm də ailəndə. Bəli. Analar həmişə evladları üçün narahat olurlar, düzdürmü? Bax, Maysa anam evladları üçün, evladlarının seçdiyi seçim tərəfdən. Seçdikləri o, həm kürəkən, həm də gəlin tərəfdən. Arxayındı mı, razıdır mı? Aynən, balalarım özləri, oğlanlarım istəyib alıblar. Qızım da istəyib gedib. Hə, xoşbaxt olsunlar, xoşbaxtdırlar. Mən də onlara baxıb fəxr eləyirəm. Ay canım, sən. Mən də onlar üçün yaşayıram. Böyük hörmət edirəm. Nəsə bu mənə elədi yerdir, yəni... Belə də gözəl ailəmiz var. Qəşəng yaşayırıq. Aramızda söz-söhbət olmayıb. Şükür Allaha, yəni ki, qaynanam, qaynatam tərəfdən də, yəni onlara da çox hörmət edirlər, onlar da mənə hörmət edirlər. Yəni belə də gözəl ailəmiz var. Qaynanan da ad günün bilirsən? Gələn ayın 24-dü, iyulun 24-dü. Buradan onu da təbrik edirəm, Allah ona can sağlığı versin. De görüm, indi gəlin sən istədiyindən tərif ediyorsan, qorxsunlar. Həm elə, həm elə. Hicran Hanım, de görüm, çox istədiyindən qaynanan ad günün bilirsən, yerini şirin salmaq istəyirsən, yoxsa elçinin xatirinə? Doğrudan da çox istəyirəm. Hamısın, anamı da, atamı da. Anamı istəyən kimi, o da onun anasıdır. Ona görə onu da çox istəyir. Bilirsən ki, analar nəziyyət çəkir evlatlarını böyüdüncə. Bəs nə? Mən hələ zarafatla da deyirəm onlara. Deyirəm ki, bax, ağıllı olun ki, balalarınız baxır sizə. Gələcəkdə qoy onlar da nətər. Sən, siz mənə hörmət eləyirsiniz, onlar da sizə hörmət eləsin. O da bir ana, oğlunun anasıdır. Mən də sabah qaynana olacağım. Yəni, sənin bugün qaynanan elədiklərin qarşına çıxsın. Əlbəttə, amin. Yaxşılıqlar. Bəs nə? Mən qardaşlarımı da çox istəyirəm, anamı da, atamı da, bacımı da. Hamısını çox istəyirəm. Nəyin adı vay xala? Dostum evlənir, subaylar bir-bir gelir. Dostum evlənir, yeni hayat onu gözləyir. Nəhayət dostum evlənir, dostum evlənir. Gözəlim mənim, kişi yarmış sən almış. Kişi yazı 40 yaşında getdi, qoydu mən 36 yaşında. 36 yaşında demək dul qaldı. 3 uşaqla. Vay canım mənim. 36 yaşında qızlar heç ailə qurmur. 40 yaşında rəhmətə getdi. Və 36 yaşından o 3 uşağı böyüdüb boya başa çatdırdın. Böyüdüm, toylarını elədim. Gəlinləri getirdim. İndi böyük oğlumun 3 uşağı var. Yaxşıdır, onda gəlini yaxşıdır yoldaşı. Maşallah qızları böyüyüb, biri Bakıda oxuyub. Qızımın da 2 uşağı var, Şabranda olurlar. Yaxşıdır, xoşbaxt ailəsi var. Şükür Allah, yaxşıdırlar. Allah hamısını qismət eləsin. Gözəl ailə, gözəl həyat, gözəl xoşbəxtlik. Evladlarının birbaşa fəxr yerisən, belə deyim, onlara həm ata-ana olmuşsan, var olasan, gözəl maisən. Sağ olun, Allah razı olsun canım. Buradan imkan başda bacanağım Rəşada da salamlar göndərim. Neçə ildir yoxdur burada, hasirətindəyik, nətə deyərlər.
kısmet olsun da gelse evin eşiğine. O da bir bilenci bir belli şu anda da çekilsin. O da göze arzulan desin. Bizim de arzumuz var. Böyük yolum əsker gidi. İnşallah o sağ salamat gidip gelsin. Amin. İnşallah vətənin borcundan çıksın sağ salamat. Üstünüzə qayıtsın və eşidək ki Elçin qardaşımla Hicran xanım toya hazırlaşır. Herhalde davet edici biz. Böyük məmnuniyyətlə. Amin. Və siz de bizim bir evimizin içindeki kimisiniz. Sağ olun. Biz doğmasız bizə nətər deyərlər. Ay canım. Allah sizi bir-birinizə çox görməsin Elçin. Amin, amin. Allah sizin canınızı sağ eləsin. Xoş gəlmişsiniz bir daha. Həmişə siz gələsiniz. Sağ olun. Yəni bir daha deyirəm ki, bir-birinə hörmət bəsləyən, bax belə, belə deyim ki, təməli möhkəm olan ailələr bizim üçün hər zaman nümunədir. Birinci dəfədir görürəm ki, gözəl urquyam, xanım kebab çəksin, bunu ağ kişi çəkər. Niyə sən çəkirsən? Nə bilim vallahi. Həvəslisən yoxsa əlindən dadlı çıxır? Həm həvəsliyəm, həm dadlı da çıxır, həm də nəvələrimə görə. Nəvələrimə görə. Çünki bəzi yeməklər var ki, kişilər bişirməlidir. Hə, yox, kebabdan da xoşum gəlir, xoray bişirməkdən da xoşum gəlir. Əsas kebab xoşam, manqalın yanında deyənim kebab pişir. Xoşun gəl. Yəni, xoşun. Birinci dəfədir ki, görürəm ki, qadın xaylağı kebab çəkir. Ha, əslində bunu kişilər bişirir də, bu kişi yeməyidir də. Bəzi yeməklər var ki, onu kişilərə məxsus, onu kişilər hazırlayır. Hə. Xoşum gəlib, həvəs. Xaşdı, kebabdı, üstündə əsil. Xaş da pişirirəm, valla, xaşı da pişirmişəm. Yiyiblər, qışın da alınır xaşda. Kebabı da həmçinin. O illa uşaqlar oturub yiyəndə mənə ləzzət edir. İndi bax bu kebabı bişirir sana. Rəşid dayı nə qiymət verir? Heç bişirmisən Rəşid dayıya kebab? Oo, hə, tez-tez bişirirəm. Bu Rəşid dayı nə deyir yiyəndə? Deyir, bacarır rüquyə, yoxsa deyir ki, bərk bişirib belə. Yo, deyir bacarır. Bax, qoyun ətidir, qoyun kebabıdır, mal ətidir, qara ciyərdir, toyuqdur, lülə. Və lülə. Lüləni də özün vuracaqsan ki, şişə. Şişə vurmuram, setkəyə vururam. Dəmir arası. Dəmir arası. Onu şişə vurmaq üçün üstündə o qədər onu çırpırsan ki, o gərək şişdə dayansın. Mən də vaxtım... Ət bir-birini tutsun, şişdə dayansın. Şişdə dayansın, hə. Onu da mən vaxtım yoxdur. Ancaq mən setkada eləyirəm ki, setkada... Dəmir arası. Dəmir arası. Çünki niyə? Nəvələr çarıxdırıb. Hə.
Nur sizə. Elə bir ki, Allah Taala Rəşid dayı bilib kimi kimə yazır. Rüqiyə bibi də sizə yaraşır. Siz də ona, biz sizə tamamlayır sizi bir-birinizə. İkiniz də qəşəksiniz. Sağ olun, sağ olun. Necəsiz? Mənim Rəşid dayım. Şükür Allah'a, yaxşıyıq. Yaxşı olasın. Sağ olun. Rüqiyə gözəlimi xoş gördük. Çox sağ olun. Siz də xoş gəlmisiniz. Necəsən gözlərindən gülənim? Şükür Allah, lap yaxşıyıq. Sizə yaxşı olasınız. Həmişə belə məclislər çəkəsiz, toylar çəkəsiz. Allah hər kəsə qismət eləsin. Toylar. Rəşid dayı Nicat qardaşımın atasıdır. Belə ki, evin ikinci oğlu idi ki, biz bu qapıda toydaydıq da, düzdürmü? Bəli, bəli. Deyirəm ki, bu həyətə baxıram, deyirəm, Allahım, bu həyət nə qədər adam tutmuşdu, hə? Maşallah, elə bir həyət də genişlənmişdi qonaqlara görə. Çox, çox. Belə də, toydur. Allah hamısına qismət eləsin. Amin, inşallah. Cəmi subaylara qismət olsun. Cəmi valideynlər balalarının toyunu görsünlər. Rüqiyə bibi, gedib gəlini gətirəndə qonadın yox idi uçmağa. De görüm nə tərsən, indi nə tərsən, o qanadlar yenə pərvaz eləyirmi? Şükür Allah, yaxşı yox. Gəlinlər də yaxşıdır, şükür Allah, oğlanlarımıza yaxşıdır, hamısı. Allah hamısının balasını xoşbəxt eləsin, Allah hamısının balasını iman əhli eləsin, ağıllı eləsin, pis əməllərdən, pis işlərdən uzaq olsunlar, əsas ataçın, anaçın odur. Heç vaxtı düz yolunuzda büldürəməyəsiniz. Bir-birinizi başa düşəsiniz, bir-birinizə mehriban olun. Atalar atoza, anoza, gözəl evladlar olasınız. Yaxşı gəlin olasan, yaxşı oğul olasan, biz də sizə baxaq, sevinək, fəxr eləyək. Böyük gəlinim kimi, qızlarım kimi, yeznələrim kimi mehriban olun, xoşbəxt olun, can deyin, can eşidin. Mən bunu istəyirəm sizə. Artıq heç nə yox. Varımsınız, dövlətimsiniz, hər şeyimsiniz. Toya qədər bir arzular var idi evladlar üçün. Düzdü, toyu elədik, bitdi. Artıq nəvə də var. Özü də? Özü də öz adım, öz adımdır, hə. Özü də adımı yaşadı. Bəli, bəli, öz adımı yaşadı. De görüm, istək kimdən keçdi ki, babanın, atanın adını qoyaq? Hə, mən heç xəbərim də yox idi, evdən elədilər, dedilər. Məndən razılıq aldılar, demək olsun da, daha da yaxşı. Balaca, çıqqılı balaca bir dünya gəldi dünyaya. Çox qəşəng dünyaya gəldi, özü çox qəşəng şirin uşaqdır, maşallah olsun. Allah hamısı subayları qismət eləsin. Özü də babanın adını yaşadır, eləmi? Bəndə. Heç kim sökə bilmir, heç kim dallaya bilmir, babası riyadda. Heç kim döyə bilmir, acıqlana bilmir. Yo, yo, yo. Ay, ana məni evləndir, ay, ata məni evləndir. Vurdun üzdə, indi deyir, mənə belə deyirdi. İndi yaxşıdır, yaxşı şükür Allah. Bəli, hər atanın, ananın qızın borcudur, evladını böyütsün, boyu başa çatdırsın, toyun eləsin, evləndirsin. Ailə, ailə qursunlar özləri üçün də, nəsil gedməlidir də qızı. Davam eləməlidir. Davam eləməlidir nəsil. İndi şükür Allah, nəsimiz də davam eləyir. İndi bu Nicatın da bir oğlu var. 8 nəvənin nənəsiyəm. Atım məni də evləndir, atım məni də. İndi babanın arzuları nədir? Bölüş arzularını mənimlə. Arzuları, böyük nəvələrim var, deyə 10-15 gündən sonra əskərliyə gedir. İndi onun arzusunu eləyirik də, sağ salamat gedib gəlsin. Allah Taala dünyamızı salamat eləsin. Gedib gəlsin, onun da arzumuzdur, onun da toyun görək də. Thank you.
Rüqiyə bibi ilə neçə ildir artıq ailəlisiniz? 39 ildir. Maşallah, 3-39 üstü-üstə gəlsin. Oy, çox olar. O, ürək yuxu olub, o qocaldıq, çocuğu görürəm, ürək yuxadır. Artıq ürək yuxu olub. Hə, bir belə, bir xəbər eşidər, bir nəsə xoşa gəlməsiniz, olan gözləri dolur, ürək dolur. 39 ildə, de görüm, heç Rüqiyyə bibimin üstünə bir səsini yüksəltdi mi, bir qaşını qaldırdın mı, bir qaşlarını çatdın mı, hə? Hə, olub, olub, cavanlıqda tez olub. Şu, heç oxşamırsan axı. Yox, indi cavanlıqda belə olmamışam, indi maşallah 60 yaşım var mənim. Dünən yox, sıra tamam olub. Yeri gəlmişkinlə təbrik eləyirik. Hə, 1000 yaşayasan, kişi, inşallah ki Rüqiyyə bibi ilə, bax belə bu evdə hər zaman bərqərar olasan. Valla Allah nə istəmişik verib, narahatçılığımız yoxdur. Evimiz, eşim, uşaqla yer veriləmişik. Evimiz var, evləri var, maşımız var, insana nə lazımdır? Amma çox zəhmətkeş olmuşsunuz, dayı. Yəni, bax, bu yerə gələnə qədər çox-çox əziyyət çəkmişsiniz. Allah əziyyətinizi belə deyim ki, yerdə qoymasın. Bax, belə nəvələrdir, balalardır, oğullardır, qızlardır, gəlinlərdir, yeznələrdir də, kürəkənin hamısının bəhrini görəsiniz inşallah. Sağ olun. Çünki ata-ana özünü evladlar üçün qocaldır. Bəli, belədir, evlad üçün yaşayır. Həm də evladı üçün yaşayan, bax, evladı üçün əziyyət çəkən siz, Rüqiyyə bibi, sizin timsalınızda olan bütün ata-analar da ki, bizim başımızın tacıdır. Bəli, belədir. Evladlar ata-ananın qədrini bilsə, onların da evladları, sabah olan necə bizə yaxşı baxır, o evladlar da onlara yaxşı baxacaq. Nə əkərsən, onu biçərsən. Bəli, belədir. Onlar, məsələn, valideynə yaxşı hörmət eləməsələr. Evladı da ondan görüb götürəcək, bəli, onun üzünə ağ olacaq, düz deyirsiniz. Vaxtında biz eləmişik valideynlərimizə hörməti, hörməti balalarımızdan görürük. Şükür Allah, onlar da balalarından görər də. O vaxt şad olur valideyn, üzgülər olsun onların qarşısında. Evladlar, bəli, belədir. Bax, Rəşid dayı, nə demək istəyirsən, mənim üçün Rəşid dayını bir təqdim elə görüm. Yaxşı həyat yoldaşı olur mənə. O da həyatda mənim üçün necə qanun qoyub, atasının evində mən o qanunlarına gedmişəm. O nə deyibsə, demişəm başda, nə deyibsə, demişəm sən deyən olsun, sən istəyən kim olsun. Yəni, bir-birimizi başa düşmüşük, ona görə də gəlib 39 ilə çıxmışıq qızım. Yaxşı həyat yoldaşı olub, yaxşı evladlarına ata olub, əsas odur. Mən indi ona bundan sonra nə arzulayıram, can sağlığa. Rüqiyyə bibini gördüyün gün yadındadır mı? Necə yadındadır, biz paralel oxumuşuq da, bir məktəbdə paralel oxumuşuq, gündə görürdün. Səhəb yedə gidirdik, qonşu olmuşuq. Gördüyün gündən də vuruldun, hə? Gördüyün gündən deyəndə yox, məktəbdə 10-cu sinifdə oxuyanı. Gördün, bay, bu çıqqılı uşaq qəşəkləşdi. Gördün, maşallah qəşəkləşdi, gördün, mədə vəlidə çıxıcı qoyələ, didə zarit eləyə bunu. İndidən qoyələ, ürəyimiz sözünü deyim. Dedi, alındı, şükür, qismət idi də, belə də qismətdə ki, qismətsə olmalıdır. Alındı, qismət oldu, maşallah. Dörd evladımız, iki oğlan, iki qız, hamısını da yer belə eləmişik. Bayaq dediyim kimi, çox Allahımızdan razıyıq. Hər zaman sağımda otursun, solumda otursun, başımızın tacıdır. O olmasa ailəmizdə, nə biləm. Bu yaşda Rüqiyyə xanıma nə demək istəyirsən? Allah. Neçə illərin dostudur, ömür gün yoldaşıdır. De görəm, bax belə bir sevgini mi deyim, bir hörmətini mi deyim, bir dəyərini mi deyim? Bax dey, bizim ekran vasitəsilə eşitsin, özü burada deyil. Valla həmişə Allahdan arzum olub ki, axı məni qarıdan 5 gündə olsa qabaq söndürsün. Yəni, mənim arzum olub. Mən qalmayım unsuz da, çətin olar mənim üçün. O həmişə deyir. O deyən kimi, mən də onu deyirəm ki,
Hele gideceksek ikimiz bir yer. Ki işin ağrı her zaman onun olup bak belə. Qatlaşmış o. Qatlaşmış o her işimizə, her əziyyətimizə, balalarımıza görə. Nə olsun evlatlarım var, gəlinlərim var. Bunu kim olmaz axı? Qocalıqda qocaya qarısı baxmalıdır. Qulaq yoldaşındır. Dizinin təfəridir. 100% belə. Sözünün qüvvətidir. Qüvvətidir. Sözü deyə bilirsən, belə başa düşər tez. Sirrin, sözün, sovun. Belə də, onun üçün də hələ Allah yalan. Ömür gün yoldaşına yerini heç kəs verməz. Vermir, yox. Hər şey öz yerində də, hamısı yaxşıdır, öz evlərində, öz eşiklərində. Gidib dəyirsə, hə, ancaq yox, geri gəlirsə. Kişi qadınla güclüdür. 100% Ay canım sizi, Rəşida, öpürəm sizi. Allah sizə can sağlığı versin. Allah Rüqəyə bibini sizə çox görməsin. Sağ olun, sağ olun. İndi Allah... İndi balalarımızın canı sağ eləsin, istir gəlinin, istir qızın, hər yeznənin, oğulun zəhmətimizi itirməsinlər, hörmətimizi saxlasınlar. Əgər desələr ki, bax ömrünün tən yarısını Rüqəyə bibiyə ver, belə, verərsənmi? 100% Valla, o yaxşı yaşadardı uşaqlar ki, mən. Nəinki sən? Yox, o sən də onsuz qalma. Əlbəttə, o deyə o, ancaq 5 gündə olsa ondan qabaq. Məhəbbət gözdən gəlir, şirin-şirin sözdən gəlir. Min bir qızların içində xoşum o qızdan gəlir. Məhəbbət gözdən gəlir. İki qız anası, gözəl Züleyxam, necəsən? Şükür, çox sağ olun. Züleyxam, dam-dam-da-dam, Züleyxam. Sən, evin balaca bacısı, nə tərdilər? Yaxşıdırlar, çox şükür. Bacı kimi uçurdun, ey toyda uçurdun, yadındadır, toyxananın o tərəfində oynayırdın. İndi də bu evə gələndə oynaya-oynaya gəlirsən mi? Arada, hə. Oynaya-oynaya gedirsən mi? Sözümü kəsdi. Baldızdır. Evin balaca baldızı hər zaman ürəkli olur. Tamaşaçılar, hər yan oyun meydançasıdır. Kim harada istədi, oynaya bilər. Hər şey yaxşıdır, çox şükür. Gəlinə münasibət necədir? Yaxşıdır, gəlin. Gəlin baldızdır, yoxsa bacısız? Mən baldız, bilmirəm nədir. Mehriban münasibətdəsiz, bacı kimisiniz? Qaynanalıq edirsən? Eləyirəm. Valla eləyirəm. Thank you.
girən kimi, qapıdan içəri girən kimi gəlin qarşına çay qoyurmu ki, baldızım gəlib? Yoxsa deyir elə burdan bir tim burulub gəlib də? Yox, qoyur, sağ olsun, qoyur. Hər şey yaxşıdır, çox şükür. Sözünü, söhbətini tutur, yoxsa? Tutur, tutur, tutur. O toyda bəhbəhlə getdiyi aldıq, maşallah, diliniz ağzınıza sığmırdı, gəlinimiz olmayacaq, bacımız olacaq. O varmı o münasibət? Var, var, var. Hər şey yaxşıdır, hər şey gözəldir, Allah xoşbəxtləsin. Deyirəm, gəlin, gəlindir yoxsa qızındır? Mən qız kimi görürəm gözümdə, qız kimi gətirmişəm evimə ki, axır iki qızım var, olsun dörd qızım. Qaynana olmaq nətərdir? Qaynana olmaq yaxşı şeydir. Yaxşıdır. İndi ürəyincədir mi qaynanalıq? Ürəyimcədir. Demək ki, gəlinlərin yaxşıdır ona görə. Yaxşıdırlar. Yaxşıdır. Allah hamısının balasını xoşbəxt eləsin. Yəqin ki, buradan baxacaqlar da bizə səbəbkarlarımız, burada olmasalar da. Nə demək istəyirsən, denən ikisinə də. Nicat və Səbinəmizə nə demək istəyirsən, de elə bizim efir vasitəsilə bir ismarıcımızı, sevgimizi, salamımızı göndərəkdi. Allah onlara xoşbəxtləsin, Allah onlara hər zaman harada olurlar olsun, kömək olsun. Yoldaşın Rusiyadadır və sənin də iki qızın var. Həm qızımdır, həm padruqamdır. Rəfiqəndir. Həm dostumdur. Bütün söhbətlərimi ona edirəm. Başa düşür, qiymətləndirir. Hə. Çünki yaşından çox ağıllıdır. Ağıllıdır, həqiqətən də ağıllıdır. Səhər işə gedirəm, axşam gəlirəm. Mən gəncə də işlərimi görür evdə. Gəlirəm arxayın, mən özümə çatan işlərimi özüm görürəm. Qızların gələndə ələ ayağa düşürsən, canfəşanlıq edirsən, yoxsa oğullar xanımları ilə gələndə? Valla evimdə nə pişirsəm, nə bu manqalı təzəlicə düzəltdirmişəm, nə pişirsəm mən nə qızlarım, nə gəlinlərim, nə oğullarımsız yeməmişəm. Nəvələrimi yığmışam, hamısını laf, gəlinlərimdən də xəbər ala bilərsən, qudalarımdan da xəbər ala bilərsən, tez zəng eləmişəm ki, gəlin. Yığıram baş, mən olarsız, nə biləm. Süfrədə elə biləm ki, ya bir oğlum olmayanda, ya bir gəlinim, ya bir qızım olmayanda narahatam. Deyirəm, yox, həm olsun. Atama, anama Allah həmişə can sağlığı versin, həmişə yanımızda olsunlar. Yanımızdan əski olmasınlar. Hoş geldiniz. Evlatlar necə olanda atan özünü xoşbəxt sayır, xoşbəxt hiss eləyir, deyir xoşbəxtəm. Evlatlar bir-birlərinə mehriban olsalar, istəyir bacı qardaşla, istəyir qardaş bacıla, istəyir ər arvadla, arvad ərlə, mehriban olanda ata da sevinir, ana da sevinir. İstərsə də ata-anasına mehriban. Aralarında söz-söhbət olanda ana da pərt olar, ata da pərt olar. Allah o günü heç kəsə göstərməsin.
tek özümə demirəm, heç kəsə, heç bir valideynə göstərməsin. Həmişə balaları mehriban olsun, xoşbaxt olsunlar. Mənim gözəl kövrək Xədicə hanım, necəsən? Çox sağ olun, yaxşıyam. Bacın necə qaynanadı? Uzaqdan baxırsan. Bacım, arzu eləyərdim ki, bütün qaynanalar hep bacım kimi qaynan olsun. Dalışan qaynanalar olmasın. Hələ bacımı xasiyyətdə olsunlar. Gəlinləri yola versinlər, bilmədiklərini öyrətsinlər. Özün necə qaynanasan? Sən, bax, babacıva dediklərindən səndə də varmı? Mən özüm pis qaynana olsun, üç gəlini saxlamaram. Hal-hazırda üç gəlinim var, yedi nəvəm var. Balaca gəlinlə qalırsan, gəlin nazını çəkir, yoxsa bu yaşda sən yenə gəlin nazını çəkirsən? Gəlin nazını çəkmək lazımdır. Bəli, o ocaqdan çıxıb gəlib, ata ocağından çıxıb gəlib, qaynanan yanına, qaynatan yanına naşıdır. Heç nəyi bilmir, evin künc bucağını tanımır. Onları öyrətmək lazımdır, nazını da çəkmək lazımdır, yola vermək də lazımdır. Gözəl Xədicəm, neçə elə o naz çəkilməlidir? Öyrənincə, öyrənincə, uşaqlar böyüyüncə. Evin tikiyorsun, bəlkə gəlin belə bici oldu, heç belə gecə öyrəndi. Ya da öyrənsə də özün bilməmiş kimi göstərdi. Öyrənər, öyrənər. Təfiyyət tökülür. Əvvəl ağzı işimdir. Mənə onu neyəm? Hə, xala, adətə görə neyəcəksən? Adətə görə gəlinin başından şirniyyət tökəcəyəm ki, həmişə şirin gəlin olsun bizim üçün. Ay, sağ ol. Əli samaşaçılar bəyimizin xalasıdır. Siz banı proqramına baxırsınız. Hökmranlığı qaynana nə vaxt verir gəlinə evdə hər şeyi? Çömçədən tutmuş qaşığa kimi, bıçağa kimi? Çömçəni verməmişim, özüm eləyirəm. Hələ səndədir. Hələ məndədir. Niyə etibar eləmirsən? Deyirsən, bir də maif eləyər ərzağı, yoxsa qıymırsan qazın yanında ütülməsin? Biraz təcrübə alsın sonra. Ocaq yanında ütülməyə rəva bilmirsən, elə? Yox, hələ cavan. Hələ cavan. Mətbəxdə iki qadın yola getməzi, mətbəx həmişə gərək bir qadınla ola. Yola gedər. Yox, ana, mətbəxdə iki qadın hakim ola bilmir, vallaha ki. Axır mən verməmişim, çömçəni verməmişim. Yaxşı, bu. Kilə babanın, kilə. Nə? Canlı babanın, canlı şəkərim. Məkilə babanın. Ay şəkərim balım. Bir dənə məkilə. Ay şəkərim balım. Dayala bilərsən? Babam nətərsən? Yaxşıyam, sağ ol. Yaxşı olasın. Haradan gəlib, hara gedirsən? Hələ burdan gəlib, burdayam. Hələ buralıyam, hə. Arxada otura bilərəm? Oturmaq olmaz, bunun içində. Olmaz? Nə bilim, otura bilərsən burda. Nə bilim, yıxmazsan? Yox. Deyirəm, qırıb eləyərəm, hə, mərdmazar olaram. De, hə? Sonra deyərsən, mərdmazar oturdu. Otura bilmək. Qırdı. Oturdun? Hə, oturdum. Yəni, ay, maşallah. Baba sürəmdir deyir, ay maşallah. Mən bunu dinaza vuram. Sürəcəyim indi. Sən yaxşı otur ha, biz otur. Mən yaxşı yap, dəyəcəm ki. O da gezmirəm. Gezmirəm, boş.
ota hangi para gelsin? Ota gidiriyor, ota. Neçe küp böyle ot koymak olur onun üstüne? Bunu oranda bir iki başka. Bir iki küp koymak olur elə. Olur, olur. Ve sürende ağırlık eləmir, böyle çetinlik öğretmir. Yok. Maşallah sen ağırsan da. Sen, ne? Sen ağırsan götürmedi seni. Sağ salamat, Allah sana ömür versin. Sağ ol, sağ ol. Eydi mi ki? Demirin ot koyan neymiş? Əziz tamaşaçılar, bu günləri bizim üçün özbək plovu, özbək aşı hazırlayacaqlar. Onu da bizim üçün hazırlayacaqlar. Mənim sevimli Rəşid dayımın gözəl bacısı Ceyranım. Hansı ki bizə qəşək hal-hazırda qazanımızda əti qovurur soğanla, soğan qovurması ilə. Qoy indi gözəlimdən soruşum görüm ki, orada nələr var və nə əlavə olunacaq ora. Duruya qazanım tökürəm, soğanı, sonra çi əti. Ve kovururuz. Kovururuz. Şimdi birazdan markofu tökeceğim. Kökü. Kökü. Onlar yaxşı kovuruldu, gözəlim. Həm hazırdı. Artık hazırdı. İndi kökü de əlavə eləyirik ora. Ve zövqə görə kim istəyir, demək dilim dilim doğruyur kökü. Kim istəyir, sürtkəcdən keçirir. İndi biz belə elədik de, yəni ki, belə alındı. Evde belə deyim, yaşlılarımız olduğuna görə biz kökü ora sürtkəcdən keçirdik de, hə? Rahat olum, rahat işin. Soğanımız, ətimiz, kökümüz hamısı hazır. İndi düyünü tökürük, əlavə edirik. Su. Bitti. Su töküb. Hə. Qoyacaq dəmə. Demək, soğanla ət bir yerdə qovruldu, sonra üzərinə kök əlavə elədik. Əgər istəsəniz, kökü dilim-dilimdə doğraya bilərsiniz, istəsəniz, sürtkəcdən keçirə bilərsiniz. Əgər evdə qoca varsa, yəni dişləri yoxdursa, o zaman sürtkəcdən keçirə bilərsiniz. Sonra da düyümüzü də yuyub artlamışıq. Bax, beləcə üzərinə düyünü əlavə eləyirik. Aha, onun üstündən də su nə qədər əlavə eləyəcəyik? Üzdə dayansın da biraz. Aha. Yəni düyünün üstünə çıxana qədər. Duzunu ne zaman əlavə eləyəcəyik? Duzun istiyotun? Duzunu tökmüşəm, istiyotun da tökmüşəm. Duzun artıq əlavə eləmişsən, yəni soğanla əti qovuranda. Hə? Hə. Aydındır, aydındır. Suyu çəkilənə kimi çəkildi, yemək hazır. İndi birazdan sarımsağını da qoyacaq su. Biraz su yerə bir çəkiləndən sonra. Sağ ol, hə. Aydındır. Mən bunu Türkmenistanda öyrənmişəm. Dayım qızı ilə qonaq gedəndə orada öyrənmişəm. Neçə il bundan qabaq. Tək-tək də qoya bilərik belə sarımsağı. Belə baş sarımsağı da qoya bilərik. İndi biz tək-tək qoyduq. Əsas odur ki, dadı çıxsın. Əsas odur dadı çıxsın. Neçə dəqiqə hazır olacaq? Təqribi? Bir 10 dəqiqə. Bacım Reyhana, kızı Qəmərə. Çoxlu çoxlu salamlar. Kimin adından? Qardaşımın adından, öz adımdan. Əsas böyük nəvəm yoxdur burada, ilk nəvəm.
ayın biri əsker gedir inşallah. Allah yolunu açıq eləsin, salamat eləsin. Sağ salamat getsin, sağ salamat gəlsin. Amin ya Allah. Amin ya Allah. Amin ya Allah. Amin. Allah bütün əskərlərimizi sağ salamat anaların, ataların üstünə qaytarsın və onların inşallah ki xeyir işinə hazırlaşaq. Allah Taala dünyamızı salamat eləsin. Sağ gedib hamısı əskərlər salamat qayıtsın valideynlərinin yanına.